Növbəti mövzu ismi mənsubiyyət nədir? Mənsubiyyət sözü birinci növbədə aidlik, məxsusluq deməkdir. Bir əşya və varlıq digər başqa əşyaya və varlığa, insana, şəxsə, kiməsə aid olur. Bizə aid olan müxtəlif şeylər ola bilər. Bizim əşyalarımız, çantalarımız, kitabımız və s. digər əşyalar bizə aid ola bilər. Onları da ifadə edirik nə ilə? Mənsubiyyət. Mənsubiyyət şəxslərlə əlaqəlidir. Bir əşya və varlıq birinci şəxsə, ikinci, üçüncü şəxsə aid ola bilər. Və bunu da ancaq biz nə ilə bilirik? Şəkilçilərlə bilirik. Demək, ismi mənsubiyyət şəkilçiləri yeri gəlmişkən qrammatik şəkilçilərdir. Birinci şəxsin təkində əgər söz samitlə bitirsə, m şəkilçisi, söz saitlə bitirsə, tək m şəkilçisi. Bir də burada sağ tərəfdə qeyd eləmişəm. Demək, su və nə sözləri, mövqe, mənafi, mənbə, mənşə, bir də tali sözləri var ki, hansı ki bu sözlər ismin mənsubiyyətinə görə dəyişəndə bitişdirici y samitindən istifadə olunur. Məsələn, biz burada yazırıq kitabım, dəftərim, göstərmişəm üzərində də. Ata sözü və çanta sözü saitlə bitir, mənim atam, bir də çantam. Amma gəldik bura su sözü və mövqe sözü, mənim suyum, mənim mövqeyim. Bitişdirici y samitindən istifadə olunub. Demək, ikinci şəxsdə demək, n şəkilçisidir, söz saitlə bitəndə tək n olur. Yenə də digərləri kimi saitlə bitəndə, hansı ki bu 7 sözdə bitişdirici y samitindən istifadə edirik. Üçüncü şəxsdə də demək, mənsubiyyət şəkilçisi ı şəkilçisidir. Söz saitlə bitərsə, adi bildiyimiz ənənəvi sözdə bu 7 sözdən başqa. Demək, bitişdirici s samitindən istifadə olunur. Onun atası, əmisi, çantası və s. Bitişdirici s samitindən istifadə edirik. Amma yenə də həmin dediyimiz sözlərdə su və tali sözlərində suyu tali. Cəmdə isə demək, birinci şəxsin cəmində mənsubiyyət şəkilçiləri ımız, mız, bir də yenə də bitişdirici samitdən istifadə olunur. Gördüyünüz kimi atamız, işığımız, şkafımız, nəyimiz, mənşəyimiz, mənbəyimiz, mövqeyimiz və s. İkinci şəxsin cəmində ınız şəkilçisidir. Söz saitlə bitərsə, mənsubiyyət şəkilçisi birinci saitini itirir, qoşulur. Qələminiz, itiniz, partanız. Görürsünüz, parta sözü saitlə bitir, partanız, bir də mövqeyiniz. Üçüncü şəxsin cəmində lar şəkilçisi işləndiyinə görə bayaq dediyimiz qaydaları burada tətbiq edə bilmirik. Onların kitabları, onların ataları, onların suları, mövqeləri, taliləri birlikdə bir yerdə götürülür. İndi bəzən olur ki, söz müxtəlif şəkilçilər qəbul edilir. Fonetik tərkibi eyni olur, eyni cür yazılır. Lakin sözü cümlədəki yerindən asılı olaraq müxtəlif cür başa düşə bilərik. Məsələn, yazım sözü var. Bax, məsələn, mənim yazım baharım, fikri ziyalı oğlum, məktəb zamanı gəldi, yaraşıqlı oğlum, ey gözüm, ey canım, get məktəbə cavan. Həmin şeirin birinci misrasında mənim yazım bahar. Bahar sözünün sinonimidir. Bu da yaz sözü fəsildir. Mənim yazım. Yaz mənə mənsubdur. Bir də demək, mənim yazım müəllimin xoşuna gəldi. Yazdığımız yazı. Yazmaq feilindən yazı ismindən də mənim yazım, mənsubiyyət. Burada görürsünüz sözün tərkibi fərqləndi. Birinci sözdə yaz sözünün kökü, mənsubiyyət, amma ikincidə isə yazmaqdan yazı, söz saitlə bitdiyinə görə m şəkilçisi, mənsubiyyət şəkilçisi artırılır. Bir də yazım sözü, mən yazım, feilin əmr şəklindədir, şəkildir. Burada da qrammatik şəkilçidir və burada söz fonetik tərkibcə olsa da 3 cür anlaşıla bilər, 2 cür tərkibinə görə təhlil olunur. Sonra
çəkim sözü, ölçüm sözü, yozum sözü, çoxdur belə sözlər. Bir neçəsini göstərmişik. Çəkim prosesi, bax birincidən, bax burada bu sözdən danışıram. Çəkim sözü. Filmin çəkim prosesi 3 ay davam etdi. Burada görürsən, yozum, ölməkdən bölüm, ölməkdən ölüm, bu tipdə şəkilsi var, feildən isim əmələ gətirən. Bax bu çəkim də ondandır. Mənim çəkim artıb, bax bu çəki, çəkməkdən çəki, çəkidən çəkim, mənim çəkim. Bir də mən çəkim, mən çəkim, sən çək, o çəksin. Feilin əmr şəkli, işarələyirəm. Ölçüm sözü. Deyirəm ki, mənim ölçüm onun ölçüsündən fərqlidir. Yəni, razmer deyirik. Papağımızın, başımızın ölçüsü, ayağımızın ölçüsü və s. Bir də bu ölçüm, çəkim sözündəki kimi ölçüm proses olaraq, ölçüm prosesi başa çatdı, yəni ölçülər qutardılar. Bir də mənim ölçüm, ölçməkdən ölçü, ölçüdən ölçüm, mənim ölçüm. Bir də mən ölçüm, əmr şəkli. Bir də burada aşağıda qeyd eləmişəm. Dilimizdə elə sözlər var ki, onlarda mənsubiyyət şəkilsini işlətməsək, həmin sözləri cümlədə işlədə bilmirik. Əleyhdir, bağırdır, əyin, meyil sözləridir. Bu sözlər əksər hallarda mənsubiyyət şəkilsi ilə işlənir. Onlar əleyhimizə ifadə verdilər. Uşağın bağrı çatlayır. Əyniniz nazikdir, qalındır. Sənin meylin hansı sənətədir? Bu şəkildə deyirik. Bir də mənsubiyyət şəkilçilərində belə bir məsələ var. Məsələn, tutaq ki, əşya və varlıqlar həmişə bizə aid olur, amma bəzən biz onun sahibi olmuruq. Məsələn, bu qohumluq anlayışı bildirən sözlərdə olur. Məsələn, tutaq ki, yazırıq, tutaq ki, atam. Ata mənə mənsub, mənim atamdır. Amma mən atamın sahibi deyiləm. Mənsubiyyət şəkilçisi qəbul edən sözlərdən qabaq yiyəlik allı söz gəlir. Olmasa belə, ixtisar olunmuş olsa belə, gəlməsə, yazılmasa belə, istəsək bərpa eləyə bilərik də. Məsələn, deyirəm ki, kitabım səndə qalıb. Nə səndə qalıb kitabım? Amma istəsək əvvəlindən mənim sözünü artıra bilərik də. Məsələn, burada da mənim atam deyə bilirik. Ata mənə mənsubdur, ancaq mən atamın sahibi deyiləm. Amma mənim kitabım deyəndə kitabın sahibi mənəm. Bu məqama da fikir verin, bəzən testlərdə qarşınıza çıxa bilər.